Selamun aleyküm dostlar. Yine size ibretamiz bir hikaye danışmak isterim. Bu hikaye Çanakkale'da baş vermişti. Burada size bir kahraman hakkında danışacağım. Denizde püskürən ateş Məzdiyə batalyonunu alt üst etmişti. Mermiler əskərləri başlarını havaya çıxarda bilməyəcək halı salmışdı. Komandir Fəhri bəy sığınağa enməyi əmr etdikdə əskərlər hamısı sığınağa indi. Mermi yığılan yerə düşən bir bomba buradakı olan türk əskərləri şəhidlik zirvəsinə ucaltdı. Bəziləri də yaralanmışdı. Bu yaralanlar içərisində Məhməd oğlu Səyid nə yaralanmış, nə də ölmüşdü. Yalnızca partlama nəticəsində özündən getmişdi. Onun yanında dostu Əli var idi. O Əlidən soruşdu, dostlar haradadır? Əli üzgün bir halda dedi, çoxu öldü, 24 də yaralımız var. Bəzi mərmilər torpaq altında qalmış, yalnızca biri isə topun üstündə idi. Seyid bir mərmilərə baxdı, bir də dənizdəki gəmilərə. Gəmilər artıq sahilə yaxınlaşırdı. Ona görə də Seyid bir şeylər etməli idi. O, əlini çağırıb dedi, bu mərmiləri belimə qoymağa kömək elə. Əli mərmilərə baxdı və öz-özünə düşündü. Bu mərmiləri qaldırmaq mümkün deyil. Onlar 276 kilo ağırlığındadır. Amma Seyid bir şeylər etməli idi. O, əlini çağırıb dedi, bu mərmiləri belimə qoymağa kömək elə. Əli mərmilərə baxdı və öz-özünə düşündü. Bu mərmiləri qaldırmaq mümkün deyil. Onlar 276 kilo ağırlığındadır. Amma Seyid əlini mərmilərə uzadıb, onla bismillah dedi. O qaldırmaq istədi, lakin mərmi yağlı olduğundan əlindən sürüşdü. Əlini torpağa sürtdü və yenidən qaldırdı. O mərmini qaldırıb topa qoydu. İlk atışı düzgün olmadı, çünki o top ata bilmirdi. İkinci atışında isə gəmidən daha yaxına vurdu. Üçüncüsündə isə öz bildiyi kimi atdı və okean adlanan nəhəng gəmini partlatdı. O, bir ordunun görəcəyi işi tək başına gördü. Bu zəfərdən sonra onu görməyə gələn komandirlər ondan bu mərmini yenidən qaldırmasını istədilər. Lakin Seyid mərmini qaldıra bilmədi. Onlar Seyiddən soruşdular, bəs sən niyə mərmini qaldıra bilmədin? Seyid dedi, əgər yenə o vəziyyətdə olsam yenə də qaldıraram. Sonradan isə komandirlərin əmri ilə Seyid üçün həmin mərminin taxtadan maketi hazırlandı. Tarix kitablarında rast gəldiyimiz Seyidin mərmi ilə şəkli məhz bu maketlə şəklidir. Bu hadisə Allahın bir ayəsini bizə xatırladır. Sən atmadın, Allah atdı. İnan, cəsarət və vətən eşqinin nələr edə biləcəyini bu hadisə bizə göstərdi.